Salam, hər vaxtınız xeyir, kanalımızın dəyərli izləyiciləri. Bu günləri sınağımızın izahını verəcəm sizlərə. Zəhmət olmasa, sınağın izahına keçməmişdən əvvəl kanala abunə olun, videonu bəyənirsinizsə, dostlarınızla paylaşmağı unutmayın. Eyni zamanda da bizim dərslərimizdən yararlanmaq istəyirsinizsə, ödənişli dərslərimizdən 051 644 3154 nömrəsinə yaza bilərsiniz. Ödənişsiz dərslərdən də yararlanmaq istəyirsinizsə, bizim Telegram, WhatsApp qruplarımıza qoşula bilərsiniz. Keçək birinci suala. Birinci sualımız deyir ki, düzbucaqlı formasında olan əkin yerinin uzunluğu 40 metr, eni isə 20 metrdir. Bu əkin yerinin kənarları boyunca 6 metrdən biri ağac əkilir tamən necə ağac çəkilmişdir. Bu tiplərdə biz e, deməli nə edirik? Düzbucaqlı formasındadsa ağac məsələlərində düzbucaqlıdır, kvadratdır. Bu tiplərdə biz bunun perimetrin tapırıq. Yəni düzbucaqlının perimetrin biz hansı düsturla tapırdıq? P bərabərdir a + b vurulsun 2. İndi bu burada bizim həm uzunluğumuz var, həm də enimiz var. Toplayaq 40 üzərinə gəlsin 20 vurulsun 2 bərabərdir 40 üstə 20 60 60-ı 2-yə vuran da 120. Biz bu perimetrin tapdıq. Amma ə, cavabımız səhv bu deyil. Bizə deyir ki ə əkin yerinin kənarlar boyunca 6 metrdən bir ağac əkilib. 6 metrdən bir ağac əkilibsə bölürük 6-ya. Düşür neçə? 20. Düzbucaqlıdır, sonra kvadratdır. Bunlarda perimeter tapılır. Bölür ə, ağac aralığı sayına, amma üzərinə bir gəlmir. Cavabımız elə olacaq, neçə? 20. Keçək növbəti sualımıza. Növbəti sualımız 2-ci e, sualdır. Deyir ki, kvadrat 3 bərabər düzbucaqlıya bölünmüşdür. Hər bir düzbucaqlının sahəsi 75 sm2 kvadrat olarsa, kvadratın perimetrini tapın. Biz bu e, bir dənə böyük düzbucaqlı çəkək. Belə bir düzbucaqlıdır və deyir ki, kvadrat 3 bərabər düzbucaqlıya Yəni bir dənə belə, bir də belə. Bunun biri 75dsa, 75. Burada 75dir. Burada 75dir. Biz nə edirik? 75-i 3-ə vururuq. 75 vurulsun 3. Bu da 75-i 3-ə vuranda eləyir 225. 225-i tapdıq. Deməli kvadratın sahəsi nə qədərdir? 225 sm kvadrat. Amma bizə deyir ki, bu kvadratın perimetrini tapın. Perimetrin tapmaq üçün biz kvadratın tərəfini tapmalıyıq. Hansı ədədimizin kvadratı 20, 225 verir? 15-in kvadratı. Yəni 15-i vuranda 15-ə eləyir, neçə? 215 * 15 225 edir. 225. Və biz indi e, bu 15-i tapdıqdan sonra kvadratın perimetrin hansı düsturundan hesablayırdıq? 4a düsturu ilə. Yəni 4 vurulsa neçə? 15. Bu da eləyir 60 sm. Deməli bizim cavabımız nəçə oldu? 60 sm. Amma baxıram cavablara görürəm ki 60 santimetr yoxdur. 120 santimetr var, 45 santimetr var, 6 desimetr var, 6 metr var, 70 santimetr var. Demə bu 6 60 santimetrimiz elə 6 desimetr deməkdir. Cavabımız C variantı. Keçəy növbəti sualımıza. Növbəti sualımız 3-cü sualdır. 3-cü sualda bizə deyir ki, 24 e, deməli böyükdür x-dan, x də böyükdür 7-dən. x ifadəsində x-ın ala biləcəyi ən böyük və ən kiçik natural ədədlərin hasilinin rəqəmləri cəmini tapın. Burada e, biz e, ən böyük x-ın ən böyük qiymətini tapmaq üçün 24-dən 1 vahid kiçik götürə bilərik. Olar 23. Bu oldu ən böyük qiyməti. Ən kiçik qiymət də 7-dən böyük 1 vahid böyük. Olacaq 8. Ən böyüklə ən kiçiyini tapdıq. İndi bizdə qaldı bunun hasilini tapmaq. 23 vurulsun 8. 23-ü 8-ə vuranda 184-dür. Sonda bizə deyir ki, bu ədədlərin rəqəmləri hasilinin rəqəmləri cəmini tapın. 1 üzərinə gəlsin, 8 üzərinə gəlsin 4. Bu da elə necə 13. Cavabımız olacaq 13. Keçək növbəti suala. Növbəti sualımız 4-cü sualdır. Deyir ki, kub şəkilli fiqurun həcmi 64 metr kvadrat olarsa, tam səthinin sahəsi nə qədər olar? Biz kubun tam səthinin düsturunu, həcminin düsturunu yazaq bura. Yəni a kubla hesablayırdıq. b = a kub. 64 ədədi hansı ədədün kubudur? bu 4-ün üstü 3, yəni 4-ü 4 * 4 * 4, 4. Bu elə 64. Deməli biz kubun tərəfin tapdıq, 4-dür. Amma bizə deyir ki, tam səthinin sahəsi, tam səthinin sahəsi hansı düsturla hesablanır? S bərabərdir a * 6 * a kvadratı. İndi biz Tam rahatçılıqla. Çünki a-nı tapmışıq. 4 vurulsun. Gördün kvadratı vurulsun 6. Bu deyilir 16-nı 6-ya vuranda 96 metr kvadrat. Deməcə cavabımız nə olacaq? 96 metr kvadrat. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualda bizə deyir ki, torbada 3 ağ, burda yazıram 3 ağ, 6 yaşıl, 6 yaşıl. Gəlin tam oxuyaq sonra. Torbada 3 ağ, 6 yaşıl, 7 sarı, 4 qırmızı top var. Torbadan bir top çıxarıldıqda hansı topun, hansı rəng topun çıxma ehtimalı 0 tamandır? çıq برابر olar. Birinci bunları yazaq aydın şəkildə. 3 ağ, 6 yaşıl, 4 qırmızı, 4 qırmızı, deməni 7 sarı, 7 sarı, sarı. Və biz e, bu misalın ehtimalını tapmaq üçün rənglərimizi toplayaq. Rənglərimizi toplayanda 3+6+9+7+4 elir neçə? 20. 20 dən topumuz var. Deyir ki, bu topun çıxma ehtimalı 0.2-yə bərabər olsun. Məsələn, sürətdə 3 yazsaq 3, 20, 3 bölüns * 20 / 3 bölünsək də 0.2 eləməyəcək. Deməli ağ deyil, ağ sildik. Yaşıl yaşılı e, yazsaq 6 6 ilə yazıq bir dənə 6 ilə 20 ixtisar getsə 2-yə burada qalacaq 3, burada qalacaq 10. 3-ü 10-a böləndə yenə də e, nəcə eləyəcək? Bizim cavabımız olmayacaq. Deməli Sonra növbəti 7dir. 7ni də 20-yə bölsək 0.2 elənməyəcək. Bu da bizim cavabımız deyil. Qaldı bizim 4 qırmızı rəngimiz. 4-ü yazaq. 4-lə 20-ni ixtisar eləsə, neçə ixtisar gedəcək? 5-ə. 4-ü 4-ə böləndə 1, 20-ni 4-ə böləndə 5. 1-i 5-ə bölsək 0.2 eləcək. Bəli, 0.2. Deməli bizim hansı ıı, rəng toplarımız 0.2 ehtimalı qırmızı? Cavabımız olacaq A variantı. Keçək növbəti sualımıza. Növbəti sualımız 6-cı sualdır. 6-cı sualda deyir ki: Satıcı 50 kq almanı 70 qəbiddən aldı. Satıcı bu satışdan 5 manat xeyir qazanıbsa, almanın kiloqramını neçə qəpiqdən satmışdır? Əslində çox çətin sual deyil, sadə sualdır. Deməli, biz ilk öncə 50-ni 70-ə vuraq, görək bu nə qədər pul verib ki, almaları almağa. 50-ni vururuq 70-ə. Burda sıfırları siləcəm, çünki manatla qeyd edəcəm 35 manat. Bu 35 manat pul verib. 35 manat verib və 5 manat qazanıb. Yəni gəlir toplayaq 35 + 5. Oldu 40 manat. Sonra deyir ki, almanın kiloqramını neçədən satıb. Əlni kiloqram almamız var. 40 manatda pul qazanmışıq. 40-ı vururuq 100-a. Bölürük neçiyə? 50-yə. Çünki e, bunu qəpiyə çeviririk. Çevirəndən sonra kiloqrama bölürük. Bu da olacaq 80. Bizdən də nəyi soruşurdu? Almanın kiloqramı neçə qəpiyə dan satmışdır? Elə 80 qəpikdən satmış olacaq. Keçək növbəti sualımıza. Deməli Növbət sualımız belədir ki, 7-ci sual. 7-ci sualda deyir ki, eyni gücdə gücdəki 16 işçi birlikdə bir işi yerinə yetirməkdə yetirməyə başlayırlar. Hər günün sonunda 2 işçi buraxır, işi buraxır. Bütün işi 4 gündə yerinə yetirilir. Ümumi iş 4 gündə yerinə yetirilir. İşçilərdən 4ü bu işi birlikdə neçə günə yerinə yetirmiş olarlar? Birinci gün, e, yəni işçilərimiz gəlir işə 16 nəfərdir. Amma növbəti gün isə 2 işçi gedir. 2 işçi gedirsə nə qədər qalır? 14-ü qalır. Sonra növbəti gündə də, yəni bu birinci gün olsun, bu ikinci gün olsun. 3-cü gündə yenə ikisi çıxır işdən, qalır 12-si. Bunu yazıram 3-cü. 4-cü gün isə Yenə iş, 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 işçilərimizin ikisi gedir. Qalır 13 işçi. 13 işçi qalırsa 4-cü günə. Bu bizim işçilərin sona qədər işlədiyi işlərdir, həm də işçi sayıdır. Gəlin toplayaq bunu. Toplayanda 52 olur. Və 52 bizim ümumi işin ümumi iş olur 52. Və bizə deyir ki, işçilərdən 4-ü bu işi birlikdə neçə günə yerinə yetirmiş olarlar. Bax, işimiz 52-dir. 4 dənə də işçimiz var. Bölürük 4-ə. 4-ə. 52-ni 4-ə böləndə düşür 13. Deməli neçə günə görəcək bu? 13 günə. Cavabımız oldu 13. Keçə növbəti suala. 8-ci sual. Bizdə 8-ci sualda deyir ki, onluqlara qədər yuvarlaqlaşdırdıqda 460 ilə ən böyük ədədlə ən kiçik ədədin cəmi rəqəmləri müxtəlif ən böyük 3 rəqəmli ədədlərdən neçə vahid kiçikdir. Burada ə, bir sualın içərisində 2 şərt var. 1-ci şərti gəlin yerinə yetirək. Yuvarlaqlaşdırmanı tapaq. Deməli 460 ədədimiz var. Onluqlara qədər yuvarlaqlaşdıranda ən böyük ədədə alınması üçün bizdə belə bir qayda vardı. Onluqlara qədər deyirsə, ən çox deyirsə +4 gəlirik. 460. Ən kiçik deyirsən, enirəm -5. Çıxırıq -5. İndi birinci ədədimiz oldu 464, ikinci ədədimiz oldu bizim 455. Bunların da cəmi cəmi eləcək 919. Bu birinci şərti tapdıq. İkinci şərti bizə deyir ki, buradan bir xətt çəkəm ki, qarışmasın. Deməli, ikinci şərtdə deyir ki, rəqəmləri müxtəlif ən böyük 3 rəqəmlidir. Ən böyük 3 rəqəmli ədədimiz Rəqəmlər müxtəlif. 987 olacaq. Və bundan da 919-u çıxaq. 17-dən 9 çıxanda bura olacaq 8, bura da olacaq 6. Deməli cavabımız nəçə olacaq? Fərqi tap bizə deyirdi. 68. Cavabımız B variantı. Keçirik 9-cu suala. 9-cu sualda deyir ki, deməli 17 ilə 49 arasında 7-yə bölündükdə qalıqda və qismətdə eyni olan ədədlərin cəmini tapın. Bu 17 ilə 49 arasındakı ədədləri bizdən soruşur. Bir qayda deyim ki, 7-yə bölündükdə qalıqda və qismətdə eyni olan ədədlərin cəmini deyirsə 7dirsə 7, 7 + 1-dən başlayır. Yəni məsələn 8. 8 ədədini hələ ki 17 ilə işimiz yoxdur. 8 ədədini 7-yə böləndə qalıqda da, qismətdə də 1 qalır. Amma biz başlayırıq 17-dən. 17-dən başlayırıqsa, yazdıran bura 8, 8 8 artır. 16, 24, 32, 40, 48. 48-dən o tərəfə keçənmərik. Çünki niyə? 7-yə böləndə 7-dən 1 vahid kiçik qalığı alına bilər. Bu da olar 6. Ən axırıncı biz 6-ya qədər götürə bilərik. Və hesablayaq. 8-i silirik, bir də 16-nı silirik. Bizə 17-dən sonra bax bu bu qədər ədədlərin cəmi bizə lazımdır. Yəni şərtdə soruşulan budur. 24 32 40 48. Bunları da toplasaq, deməli bu tərəf toplasaq 14, 4 yazıram bir yadda. Bu da eləcək 14. 144. Cavabımız oldu necə? 144. Sonra keçəy növbəti sualımız 10-cu sualdır. 10-cu sualda deyir ki 14000 14565 kq aşağıdakı hansı variantlara bərabərdir? Biz bildiyimiz kimi e, kütlə vahidlərindən, məsələn, e, 1000 kq-ımız, 1000 kq-ımız nə qədərdir? 1 tondur. 1 ton. E, 100 kq-ımız 100 kq-ımız nə qədərdir? 1 sentnerdir. 1 sent Burda da bizim e, minimimiz neçədir? 14 min. Deməli 14 mindirsə 14 mini 1000-ə bölürük, düşür 14. Birinci olacaq 14 ton. Sonra 565 kqdır. 565 kq-nın içində 5 dənə 100-üyümüz olduğuna görə bir, e, 100 1 100 kq-mız 1 sentindirsə 500 kq-mız 5 sent olacaq. Olacaq 5 s. -si. Sonra da 65 kq-da olduğu kimi yazıram. 60, 5 kq. Cavabımız oldu 14 ton 5 sentiner 65 kq B variantımız. Keçək növbəti suala. Növbəti sualımız 11-ci sualdır. Avtomobil yolun 8/5 hissəsini getdi. Daha sonra 60 km getsə Yolun 1/4 hissəsi gedilməmiş qalır. Bu yolun uzunluğunu tapın. Ümumi yolumuz var. Məsələn, bir dənə yolumuz var belə. Bunun 8/5-in, 8/5-in 8/5 hissəsini gedib 8/5 hissəsini gedib. Yazıram, 8/5 hissəsi 5x + 60 kilometrdə getsə Deyir ki, yolun 4də 1 hissəsini gedilməmiş qalır. Tam hissə 4də 4dursa, burdan yazıram 4də 4 - 4də 1-i, 4də 1-i. Qalacaq neçə hissəsi? 4də 3 hissəsi. Bərabərdir 4də 3-ə. Və burdan yazıram aşağıdan 4də 3-dən çıxıram 8 də 5-i bərabər edirəm neçəyə? 60-a. Bunlar e, bunlar üçün ortaq məxrəc elə 8 götürə bilərəm. Bəli, götürə bilərəm. 8. Bura olacaq 6, 6-dan da 5 çıxanda 1 qalır. X-imiz də bərabər olacaq 60-a. X-imiz bərabər oldu. Burda neçə? 6-nı 60-ı 8-ə buranda 480 kilometr. Cavabımız nə çıxdı? 480 kilometr. Keçək növbəti suala. 12-ci sualdır artıq. 12-ci sualda deyir ki, satıcı 100 dəstə göyərtinin 1 hissəsini 20 qəpikdən, qalanını 25 qəpikdən sataraq 22 manat 95 qəpik pul aldı etdi. Saatcı 20 qəpikdən neçə dəstə göyərti satdı? Bu tipli misalları həll etmək üçün ən rahat sistem tənliyi ilə yazacağıq. Ba yazaq 20 qəpiklilərə x deyək, 25 qəpiklilərə y deyək. Bərabər eləyə neçə? Ümumi neçə dəstə var? 100 dəstə. Sonra deyir ki, 20 qəpi ilə 25 qəpi satdıqda 22 manat 95 qəpi eləyib. Bunu yaza bilərəm mən 20x + 25y = 22 manat 95 qəpi gəlin çevirək qəpiyə. Hamısı qəpi olsun, rahat olsun bizim işimiz. Bu da 2295. 2295 və tənliyimiz artıq hazırdır. Tənliyimizi rahat həll edə bilərik. Yuxarı hissəsini 25-ə vurub vuraram ki, olar 25x + 25y = 2500. 2500. Və aşağı hissə 20x + 25y = 2295. 2295. 5. Deməli, e, burdan tərəf-tərəfə çıxsaq y-y-lər gedəcək. 25 x-dan 20x çıxanda qalır 5x = 2500-dən 2295-i çıxanda qalacaq 205. X-imiz də bərabər olacaq neçəyə? 205-i 5-ə böləndə 41. Bizdən də nəyi soruşurdu? Elə 20 qəpi illəri soruşurdu. Neçənə olacaq? 41 dənə. Cavabımız oldu 41. Keçək növbəti suala, 13-cü sual. 13-cü sualda deyir ki, bölən 4 dəfə artırıb böləni 2 dəfə, bölünəni 4 dəfə artırıb böləni 2 dəfə azalsaq qismət necə dəyişə? Bölən, bölünən, qismət. İstənilən bir dənə rəqəm yaza bilərəm buna, e, yəni ayani sübut üçün. Məsələn götürək 20 bölünsün 4 bərabərdir 5. 20-ni 4-ə böləndə 5. İndi bu əməli bizə dediyini burada tətbiq eləyək. Bölünən 4 dəfə artırıb. 20-ni 4 dəfə artırsaq olacaq 80. Böləni 2 dəfə azalsaq, 4-ü 2 dəfə azalsaq nəce olacaq? 2. İndi 80-ni bölə 2-yə oldu 40. Əvvəl 5 idi, indi oldu 40. Görə nə qədər də artmış oldu? 40-i bölürük 5-ə bərabərdir 8. Deməli neçə dəfə artıb? 8 dəfə artmış olacaq. Gecə növbət sualımıza 14-cu sual. 14-cu sualda deyir ki, A şəhərində sürətləri 80 km/saat və 96 km/saat olan iki avtomobil hərəkətə başladı. 45 dəqiqə sonra avtomobillər arasında məsafə nə qədər qalar? Biz bunu tapmaq üçün eyni istiqamətli sürət olduğuna görə, sürət-məsafə olduğuna görə 96-dan 80-i çıxacaq. Yazıram 96-sı çıxılsın 80. Bərabərdir 16. 96-dan çıxdıq 80, qaldı 16. 1 saat ərzində bunların arasında olan fərq budur. Yəni 1 saatımız e, saatımızı çevririk nəyə? Dəqiqə. 1 saatımız olur 60 dəqiqə. 60 dəqiqədə bu gedir 16 kilometr. 45 dəqiqədənə qədər gedəcək. 45də x. X-imiz də buradan bərabər olacaq. X bərabərdir 45 vurulsun 16 bölünsün 60. X də bərabərdir 12 kilometr. Cavabımız nəçə olacaq? 12. Deməli 45 dəqiqə sonra bunlar arasındakı məsafə 12 kilometr olacaq. Növbəti sualımız, e, deməli Yaş mə살ənlərinə aiddir 15-ci sual. Deyir ki Nahidin yaşı Nihadın yaşından böyükdür. E, Gəlin burada Nahid yazaq, Na. Burada da Nihad yazaq, Ni. Yaşından böyükdür. Onların yaşları cəmi 36, yaşları fərqi 22-dir. Nihad Nahid yaşda olanda Nahidin neçə yaş olacaq? Gəlin bunu sistem tənliyi ilə həll edək. Nahidə x deyəram, Nihada y deyəram. Onların yaşları cəmi neçə olacaq? 36. Yaşları fərqi, yəni x-dan y-ni çıxsaq, olacaq 22. Rahatcılığını həll edək. Tərəf-tərəfə toplasaq y-lər gedəcək, olacaq 2x = 36 + 22 58. X-imiz də bərabər oldu 29 x kimə demişdi Nahidə. Nahidin yaşı oldu neçə? 29. Amma gəl Nihadın da yaşını tapaq. X-un yerinə qoysaq 36-dan 29-u çıxaq. 36-sı 29. Olur 7. Bu oldu kimin yaşı? Nihadın yaşı. İndi deyir ki Nihad Nahid yaşda olanda, yəni Nihad 29 yaşa gələndə görək bunların arasında neçə il Sonra 29 yaşı ola bilər Nihadın. 29-dan çıxıram 7-ni 22. Deməli 22 il aralığında fərq var. Bu Nihad Nahid yaşa gəlirsə, 22 il böyüyürsə, Nahid yerində qalmır ki, Nahid də 22 il böyüyəcək. Yəni 29-un üzərinə gələcəm 22-ni. Bu da eləyəcək 51 yaş bizdən də Nihadı soruşurdu, e, soruşurdu, Nahidi soruşurdu. Nahidin neçə yaş olacaq? Nahidin neçə yaş oldu? O oldu 51 yaş. Cavabımız 51 yaş. Keçək e, növbəti sualımıza. 16-cı sual e, çox rahat suallardan biridir. Bizə deyir ki, burada ədəd verib bu ədədi köçürdəy aşağı. Deməli bu ədəddən bizə deyir ki, neçə minlik var. Dəyərlilər həmkarlar, bu minliyi tapmaq üçün həmişə başlayırsınız misal ədədin sonundan. Təkliyi silməyə. Təkliyi sildik, onluğu sildik, yüzlüyü silirik. Yerdə qalan nədirsə, o gəldi çatdıq minliyə. Bu yerdə qalan nədirsə, olacaq min üç oldu bizim milliyimiz cavabımız C variantı Növbəti sual 17-ci sualdır. Bu tipli suallar e, qəbul suallarına da düşmüşdür. Yəqin ki, tanış olmuşuz bu sual tiplərlə. 5 ədədinin 42 dəfə bir-birinə vursaq alınan ədədin son rəqəmi nəce olar? Bu tiplərdə qayda necədir? Yəni bu qədər ədədi 5-in üstü 42. Bu qədər ədədi bir-birinə vurmaq zamanalar baxdı aparar. Bunun üçün ən rahat yol deyəcəm. Yəni gəlin birinci başlayaq. 5 vurulsun bir dənə 5. 5-in üstü 1-ə 5. Bu elədir. 5-in üstü 1 elə 5 deməkdir. 5-in üstü 2 2-nə yazsaq 25. 5-in üstü 3 ə artı getdikcə görürsüz çoxalır. 4 periyottan 1 4 periyottan 1 ədədlərimiz təkrarlanacaq. Və ona görə 42-ni bölürəm 4-ə. düşür 10 qalıq 2. Bizə qalıq vacibdir də bu dəyərə 2. Bu həmin 2-ni 5-in üstü 2-yə aldırırıq 5i 5i 5ə vuranda nə çıx eləcək 25. Sonuncu rəqəmmimiz nə çıx olacaq? Elə olacaq 5. Cavabımız 5. Növbəti sualımız Deməli e, faiz məsələsinə aiddir. 18-ci sual. Soyuducunun qiyməti 1060 manattan 848 manata endirildi. Soyuducunun qiyməti neçə faiz ucuzlaşdı? Əvvəlcə bizim soyuducunun qiyməti 100% olub. 100%. Faiz. 100%-də 1060 manat olub. 1060 manat. Yəni endirməmişdən qabağ bunu 1060 manat Və bizə deyir ki, soyuducun qiyməti 848 manata endirildi. Bu endirilən faizi biz bilmirik. Həmin faizi x götürürəm. 848. Gəl indi çarpaz quraq. x bərabərdir 100 olsun 848-ə bölünsün 1060-a. Burdan da x-imiz bərabər olacaq Deməli, e, sıfırlar getdi. 80%. 80-a. İndi biz bunu tapdıq, 80%, faiz. yəni 848%, faiz, e, 848 manata endə oldu 80%. Faiz. Amma əvvəl 100 idi, indi oldu nə qədər? 80%. Faiz. Nə qədər azalmış oldu? 100-dən çıxırıq 80-i. Bu da olur 20%. Faiz. 20% nə olub azalmış olmuşdur. Keçək 19-cu suala. 19-cu sual kater e, məsələsinə aid olan tiplərdəndir. Durğun suda sürəti 16 km/saat olan qayıq çay üzərində iki körpü arasındakı məsafəni axın ilə 15 dəqiqəyə, axına qarşı isə 20 dəqiqə qət edir. Çayın sürətini tapın. Burda çayın sürətini tapmaq üçün ilk öncə dəqiiqə ilə verdiyinə görə bunun cəmi saat. Demək 15 dəqiqə axın ilə 16 kilometr gedirsə, 16 15 dəqiqə. Bunu hər tərəfin saata gətirmək üçün 4-ə vuraram. 16-nı da 4-ə vurarıq. 16-nı 4-ə vurduqda olacaq 64 kilometr gedəcək 60 dəqiqə, yəni 1 saata bu axın elə gedir. Bunu yadda saxlayırıq, axın. Axın ilə. İndi axın əksini tapaq. Axın əksi. Axın əksi də 20 dəqiqəyə 16 kilometr gedib. Yəni 20 dəqiqəyə 16 gedirsə, bir saata gətirmək üçün bunu 3-ə vururam. Bunu da 3-ə vururam. Olur 60 dəqiqə, 48 kilometr. Və biz bura axın iləni tapdıq, yəni 64. Axın əksini də tapdıq, 48 kilometr. Belə bir qayda vardı. Axın ilə veribsə, axın əksinə də veribsə, çayın sürətini tapmaq üçün bunların